balık olmuştu. Kaldır asırlara güçsüz bir başımızı, kaldırabilmelik, kaldırabilmelik. Tahtalar duruyor, makara kırılır. Analar dert dinler, uşaklar dert olur. Her yer feryatlarla dalelerle dolur. Ben Fırat'a ölüm, ökemi mahvedip. Şehrimizi kılas et! Derdiniz bana malum. Hamının istirap içinde çırpındığını yaxşı görür. Yaxşı bilirəm. Xeyli düşünmüşəm. Bir çarə tapmışam. Qaynımı. Menkeyin oğlu Kreontu. Delfi. Fəbin iqamətgahına göndərmişəm ki, öyrənsin görək biz şəhri hansı ibadət və yalvarışlarla xilas edə bilirik. İstersen bunları yanında deyin. Hamının içinde söyle, ben onların derdini öz derdimden artık çekirəm. İcazemle, ulu hekimle. Ben çok açın aydın bir hekim buyur. Bir torpalı beladan temizlenmeli, malicesi mümkün olmayan azarlar yol verilmemeli. Hansı yolla temizlenmeli, belanı necə rədd etməli? Şəhərdə baş verən azarlar qarşısında qan ya da sürgün tələb olur. Nə qan? Kimin qanı, kimin taliyə nəzərdə tutulur? Ulu hökmdar, sənin əvvəl bu torpaqlara lay hökmdarlıq eləmişdi, düzdür? Bəli, onun barəsində eşitmişəm, ancaq üzünü görməmişəm. Lay qətlə yetirilib indi. Tanrı istəyir ki, onun qatilləri ya öldürülsün, ya da sürgün olunsun. Onlar ardadılar. Kimin torpağındadılar? Qədim bir cinayətin gizli səni ardan tapmaq olar. Tanrı buyurdu ki, öz torpaqlarınızı axtarın. Axtaran tapar. Qatil isə daim gizlənmək istəyəcək. Evində yaçıldın. Bəlkə onu başqa bir ölkədə qətlətdiriblər, hə? Lay səhər-səhər evdən çıxıb ki, Tanrını gedib ziyarət eləsin, bir daha geri qayıtmayın. Bəs səfər zamanı hökmdara yoldaşlıq edən bir nəfər tapılmadı ki, sizə qatilin yerini göstərsin. Bir nəfər var idi, o da qaçıb gizləndi dediklərini bil. Onun gördükləri hərdən bir kəlmədə bütün işin açılacağını bizə kömək eləyə bilər. O buyurur ki, layı bir yox, bir neçə quldur qətlə yetirib. Kızımla satın alınmayan adam heç vaxt onu öldürməyə cəsarət eləyə bilməzdi. Bilirik o hökmdar, lakin layı öldürüləndən sonra şəhərdə baş verən bəlalar o qədər böyük oldu ki, biz layın qatillərini axtarmağa macalımız olmadı. Böyük hökmdar, öldürüləndən sonra sizin axtarışlarınıza mani olan o səbəb hansıydı? Sfinx başımızı qatdı bizdə. Qatili axtarıb tap
özüm hər şeyi araşdıracağım. Cleo! Sen de, Feb de, merhum hökümdarın qayğısına qalmaq üçün mənə lazımi qüvvət verdiniz. Hər kim isə bir gün o əlini əlini dostluğa cəsarət edir. Ayı xidmət etməklə mən özümə bir dəfə Fiba halisini məşvərətə yıxsın. Hər hansı bir qərara əməl etməyə hazır. Özün görməsən də, şəhərimizin üstündəki bəlalardan xəbərdarsan. Biz ancaq sən xilas edə bilərsən. Nə oldu? Niyə halın dəyişdi? Əmr et məni geri aparsınlar, sən öz işinlə məşğul ol, mən də öz işimlə. Bildiklerini gizlədirsənsə deməli doğma şəhərini sevmirsən. Yox, deyəcəyim sözlər sənin xeyrinə deyil, mənim də başıma əngəl aça bilər. Tanrı xatirinə bildiklerini müzayiqə etmə, qarşında diz çökərək yalvarırım. Fəlakətinə yol açır mənim. Bir kəlmə də deməyəcəm. Bu nə deməkdir? Bilirsən, söyləmirsən. Sən bizə xəyanət etmək və şəri dağıtmaq niyyətindəsən? Nə başa düşmürsən, niyə məcbur eləyirsən, nə səni, nə də özümü incitmək istəmirəm. Yox, sən pislərim pissən. Sənin sözlərini kimin qəzəbi tutmaz? Şəhərimizi bu cür vicdansızcasına biabır etdiyinə kim dözə bilər? Sən
Sən mənə əxlaq dərsi verirsən, amma öz eybinə körsən. Sən hər şeyi açıb deyəcəksən! Onsuz da sirr açılacaq. Sən hər şeyi deyəcəksən. Yox, bir kəlmə də deməyəcəm. Ən şiddətli qəzəblə coşsam belə bir kəlmə də deməyəcəm. Bəli, mən şiddətli qəzəblə coşmuşam, bundan səbəb gördüklərimdir. Bir kəlmə də deməyəcəm. Qulaq! Mənə elə gəlir ki, qətlində iştirak eləməsən. Bu işdə əlim var. Hətta kör olmasaydın deyərdim ki, qatil sən elə özünsən. Oradan, mən sizə deyirəm, fitvan özünə aiddir. Bundan sonra nə mənimlə də bunları mühakimə edə bilməzsən, çünki doğma torpağını murdarlayan sən elə özün sənə... Sözlərində yox. Çünki sən gözdən, sən qulaqdan, sən ağıldan məhrumsan. Bədbəxt, zavallı, çox keçməz ki, mənə dediyim bu sözləri hər kəsdən özünə qarşı eşidərsən. Bu fikirlər kreyontun ya sənin ağınla çıxır. Kreyont? Kreyont yox. Sən özün özünə düşmənsən. Sən... Pul. Və hökmranlar. Hökmranlıq və pul. Hökmranlıq və pul. Siz bu dünyada sənətkarlıqdan yüksək, coşğun bir etirasa, bir qüvvətə maliksiz, siz dünyada nə qədər əsas doğurursunuz. Mən heç vaxt hökmranlığa can atmamışam. Bu gördükləriniz də mənə bir hədiyə olaraq verilib. Məlum deyil ki, bütün şəhərdə sizin var. Mən də danışım. Sən gözlü olsan da öz bədbəxtliyini görmürsən. Hard olduğundan. Kimə ərli xəbərsizsən.
sən öz ata-ananın kim olduğunu bilmirsən. Sənin xəbərin yoxdur ki, yerin altında da, üstündə də onların düşməni, ən qəddar düşməni sənsən. Çox keçməz ki, dəhşətli yürüşlə gələn lənət Allahı atanın, ananın ayfını səndən çıxar və yeryüzündə, məxluqat arasında səndən murdarı, ləkəlisi, bədbəxti tapılmaz. Biz bunu baxmaq sözlərini elə çox işləcəyik. Rədd ol burdan! Sayırsan. Amma mən vaxtilə atanın, ananın yanında ən hörmətli adam idim. Mən... Mən getmək istəyirəm, kimsə dursun məni. İstəyirəm, kimsə ötürsün məni. Ötürün oğlu. Sənin burada olmağın məni darıxdırır. Geçsen derdim azalar. Edi. Özün istedin. Danışacağım. Mən səndən qorxmuram. Sənin məni məhv eləməyə gücün çatmaz. Deyirəm. Eşit bil. Gözlüyken kör, varlıyken dilenci olacak. Onun öz evlatlarının hem atası, hem anası olduğu, onun doğan ananın hem evladı, hem eri olduğu, öz atasını katle getirdiği, öz anasıyla eyni yatağa girdiği, iğrenç əlaqədə olduğu tezliyle aydınlaşacak. İsə evə gedib dediklərini bir də düşün.
yapsan. Geyikten haber verme iktidarıma şüpheyle bilersen. Fikirleri başından at. Beni dinle. İnsanların hiçbiri gaybden haber verme iktidarına malik değil. Bunu istesen lap elə indi seni sübut eləyə bilərəm. Kahinlerinden Lay'a haber gönderilmişti ki güya Lay'ın çok meşhum talihi var. Güya Lay uşaqsa
günlüyken atası ayaklarının bentlerinden bağlattırıp atılmasını emrelemişti. Veleliyle Feb'in hükmü yerine yetmedi. Uşak atasının katili olmadı. Lay oğlunun eliyle öldürülmedi. Ömrü boyuysa korkarak yaşadı. Gelen haberler düz çıkmadı. Eydi! Sen bunlara inanma. Tanrı lazım bildiği her şeyi. Özü haber verir. Senin söylediğin bu sözler benim kalbimi sarsıttı, yüreğimi paramparam eledi. Sana azap veren nedir? Sen diyesin, dedin ki Lay üç yılın ayrıcılığını öldürüyor, düz değil. Böyle demiştiler. İndiye kadar da böyle değiller. De görüm. Bu hadise ne vakit baş verir? Sen hükümranlığı eline almamıştan biraz evvel. Şehirde haber ele o zaman yayılmıştı. Ses! Edip! Ahı benim hansı sözüm seni bu kadar narahat etti? De görüm. Lay öldürülen zaman nece gördün? Çavari diye konuşaydı. Neyse. Hündür boyluydu. Çallaşmış saçları var. Sana benzeri çok iyiydi. Yazık, ben özüm de bilmeden dehşetin lanetlere düçar olmuş. Edip, ben dehşete gelirim. Bir sormada cevap ver. Ben korkuram. De görüm. Ama ne bilirimse diyorum. De görüm. De görüm. Layı sefer zaman müşahid eden çiçi desteydi hükümdarlara layık olan böyük ordu. Cemi beş nefer idiler. Onlardan biri carçıymış. Lay... özü de arabada eleşmişti. Bes... bu haberi şehre kim çaktırdı? Nökerlerden biri kaçıp gelmişti. O nöker indi burada, saraydadı. Hükümranlığın senin eline geçtiğini görüp ellerimden yapıştı. Onu çobanların düzengahlarına göndermeyi mi kahiş eledi? Eğer o çoban olmasaydı, çok büyük merhamete layık olabilirdi. Sakin. Ve görümünde hemen o kulu bura benim sarayıma çağırma ola. Elbette olur. Ama bu senin neyine gelir? Şşşş! Zülcan, hayiş edilen beni dikkatle dinleyesem. Ben o insanı mütlek görmeliyim. Yakşı. Koy gelsin. Ama senin niye azap çektiğini bilmeye benim de hakkım var. Hakkım var. Bu haberi sana demeyip kime diyeceğim? Benim atam Karim Filip Aliyip, anam ise Doğru Yalım
güyeme. Bölgen anamla iğrençcesine alakalı olup dünyaya bir iğrenç nesil getireceğim. Habire atamı öz ellerimle öldüreceğim. Bu haberi eşitip istedim ki Karim torpalı bana göydeki yıldızlar kadar uzak olsun. Baş alıp oradan kaçtım. Üç olaycığına çatandı yakasta. Eynen senin dediğin gibi. Zorçu kabakta. Koca kişisi arabanın ortasında oturmuştu. Onlar beni yola yakınlaştığımı görüp ben oradan cüzdanı kenarlaştırmak istediler. Gazabım tutup hemen deyip arabasını vurup öldürdüm. Arabaya yakınlaştığımı gören koca kişi elindeki çubukla beni vurup başımı yardı. Kozaya gazabım tuttu. Elimdeki değneğiyle vurup on başını yardım ve yıkıldı öldü. Sonra ise hamsını bir bir öldürdüm. Ne görüm, benim danıştığım bu sözle bedbeht layın başına gelen hadiseyle arasında bir alaka varsa ne görüm, benim kadar bu dünyada bedbeht, benim kadar bu dünyada alçak, zelil bir insan var mı? Benim ellerim indi kan içinde. Bu eller eğer önünün yatağına dokunsa hemen yatağı murdarlar. Ben orada kaçabilirim. Dorma karife, doğma torpağıma kayıtmaktan orada anamla cinsel ayıdığım adamı öldürmekten korkurdum. Yok yok, benim ucuna yatması almayın, yok! Bu dünyada böyle günah içinde yaşamaktansa yaşamayıp ölmek daha yakışır. Thank you.
Mən bura xeyir xəbərlə gəlmişəm, səni də qorxudan xilas edəyəm. Əmin ol, xeyir xəbəri desən, mən səni mükafatlandıracaq. Mən elə bura ona görə gəlmişəm ki, sən at evinə qaydasan və məni mükafatlandırasın. Yox, mən ora qayıtmayacağım, qorxuram, təmin dedikləri düz çıxar. Valideynlərindən qaçırsan, murdarlıqdan qorxursan? Hə, qorxuram. Bir ki, sənin qorxun əbəssin. Niyə? Çünki Palimin səndən heç bir qohumluq əlaqəsi yoxdur. Necə mən? Məyər o mənim atam deyil! Mənim sənin atan olduğum qədər. Sən mənim et kimimsən, oysa mənim atam! Nə o sənin atandı, nə də mən? Axı, mən oğul deyil! O sonsuz idi. Sən mən haradan olmuşsun? Kiferon dərilərində, cəngəllikdə tapmışdım. Sən orada nə gəzdirdin? Mən dağlarda sürü otarırdım. Deməli sən çoban idin, buzlu qul idin, hə? Mən o zamanlar sənin xilaskarın olmuşam, oğul. Sən mən hansı dərddən xilaslanmışsan? Bunu sənin ayaqlarının bətləri yaxşı. Keçmiş dərdləri yana salma! Mən sənin yaralı ayaqlarını sıxatmışam. Yalan demə! Mən uşaqkən elə şikəst olmuşdum. Sənin adın da bu cəzadan yaranır. Bəs tərsin ki, hökümdə atamalar. Kim? Sənə hökum verib, o daha yaxşı bilər. Məni sənə kim verib? Kim verib? Sən mənə başqa bir çoban vermişdi. Hansı çoban? Hansı? Özünü layın qullarından adlandırırdı. Keçmiş bir hökümdarı lay? Elə ki var, özünü əmir hökümdarının naxırçısı adlandırırdı. O çobanı tanıyıb sabrına gətirmək var? Bunu yerli ahali daha yaxşı bilər. Hocalar, aranızda söz gedir o çobanı tanıyan var? Bəli, bu həmin çobandır. Sən onu görmək istəyirdin. Bu suallar yakasına düzgün cevap verer. Yakasa, ne görüm? Sözü giden çoban. Arkasızca adam yolladığımız hemen o çobandı. Ne ferdi var? Boş sözler seni narahat etmesin. Benim elimde böyle bir imkan varken öz doğuşumun sırrını niye açmıyorum? Tanrı hatırına bu istirablar bestir. Ben senin hayrın için çalışırım. Bu hayrın neden ibaret olduğunu bilmek olar. Medved. Sen kim olduğunu bilmesen daha yakşı olar. Merahat ol. Ben kul neslinden olsam da senin şan şöhretine halel getirmem. Hocalar, gidin hemen o çobanı getirin benim sarayıma. Tez! Bu ise, geçsin özünün şan şöhretinden ölürsün. Thank you.
gələn adam bayaqdan bəri gözlədiyimiz çoban olmalıdır. Koca, gözlerimin içine bakarak suallarıma cevap ver. Sen vaktiyle layığın kul olmuşsun. Beli olmuşam. Peşenden neyle dolanırdın? Ömrümün yarısını çobanlığa əsr eləmişəm. Daha çok aralarda yaşamışsın. Kiferonda ve etrafında. Bu adama rast gelmişsin. Sen benden kimin hakkında soruşursan onun təksiri nedir? Gözünün kabağındadır anam bu adam hakkında soruşuram. Sen bu adama vaktiyle rast gelmişsin. Görünür hasta satıf eləmişəm. Burada təcrübə isə yoxdur. Mən indi onu hamıdan yaxşı xatırlamağa məcbur edərəm. Kifronda necə dolandığımız yaxşı yadımda olmalıdır, düzdür? Bəli, yadımda adam o zamandan çox illər keçib. Mənə tərbiyə vermək üçün bir uşaq vermişdin, yadımdadır. Yadımda adama sən bunu nə üçün yada salırsan? Bax dostum, həmin uşaq budur. Səni görüm yerə girəsən, lan o! Acıqlanma qoca. Sənin sözlərin daha çox qəzəbə layiqdir. Axı, hökümdar, mənim təqsirim nədir? Təqsirin o uşaq haqqında bildiyini gizlətmək. Heç nə bilmir, özünü haqq yerə əziyyətə salır. Əgər könüllü demək istəmirsənsə... Yox. Bağlayın qollarını. Yox. Sən nəyi bilmək istəyirsən axı? O uşağı sən vermişdin ona. Bəli, vermişdim, kaş o gün ölüb yerə girəydi. Sözün düzünü deməsən, onsuz da öləcəksən. Sözün düzünü desəm, ölümdən yaxamı qurtara bilmərəm. O bizə yenə kələyə gəlmək yox! İstəyir. Yox! Dedim axı, mən vermişəm. Bəs yaxşı. Onların... Sonra. Özününkiydi? Yox, özümü deyildi, onu başkasından almışdım. Hükümdar, Allah xatirinə sorğu sual kifayət. Bir de təkrar eləməyəcəm. Bunların hansından? Bir, olayın adamlarından idi. Thank you.
versinlerdi ya kullarına. Təəssüf ki, mən bütün bədbəxtliyə açıb danışmalıyam. Və mən də dinləməliyəm. Bil. Nə olursa olsun. Danış. O hökümdarın layın oğlu idi. Əhvalatın qalanın arvadını yakasa daha yaxşı nağıl edəyər. Arvad özü vermişdi. Böyle hükümdar. Niçin? Qeybdən gələn o xəbərlərdən qorxduqları üçün. Hansı bəd xəbərlərdən? Deyilmişdi ki, uşaq böyüyəndə atasını öldürəcək. Sən mənə nə üçün bu qocaya vermişdin? Yazığım gəldiyi üçün hökümdar. Düşündüm ki, uzaq ölkələr aparardı. Demək, o uşağı böyük bədbəxtliklər üçün mən mühafizə eləmişəm. Sən həmin uşaqsansa bil, böyük bədbəxtliklər üçün doğulmuşsan. Elveda Işıq, mən səni bir də görməyəcəm. Mən şərəfsiz bir doğuluşla dünyaya gəlmişəm. Mən qətli günah olan bir adamı öldürmüşəm. Mən nikahı haram olan bir qadınla yatmışam. Şəxsiyyətlər
Ayakas'ta vefat etti. Ölümüne sebep özü oldu. Eti öz arvadını asılmış gördü. Kışkırarak hörülmüş kendini açtı. Kızıl sancak kapı öz gözlerine sançtı. Gözlerinden kan sel kimi sakalına aktı. Gözüm özüme lanetler yazdıracağım. Dedi. Özümü sürgün edeceğim, bu evde yaşamayacağım. Dedi. İnsanların istirabına bakmak dehşetlidir. Bedbeht! Sen bile bir deliliği ne işin ettin? Bilmezdim. Belki size öyle gelir ki ben öz evlatlarımı uşaklarımın yüzüne bakın rahatlıkla həzz ala bilərdim. Onun doğduğu uşaklara yok. Belki size öyle gelir ki ben paytaxtımıza orada olan abidelerin, Allahların abidelerine bakıp rahatlıkla rəzz olabilirdim. Yok! Ben Fivdə en meşhur adam sayılan, ben bədbəxt özümü her şeyden məhrum ettim. Özüm əmr etdim, canı mənim mürtəd murdar ləkəli məxluq kimi hər yerdən qopsun. İndi deyin görüm. Deyin görüm, bu qədər bu kadar murdar, bu kadar murdar, ləkəli, mürdər olduğum halda onların gözünün içinə hansı yüzdən, hansı gözdən baxa bilərdim, yox. Hətta
hatta kulaklarımı. Kulaklarımı eşmeyden mehrum edebilseydim bedbeht ismimi zindana çevirerdim. Kör olduğum kimi kar dolardım. Bedbehliği dert etmeden yaşamak ne kadar şirin iyiymiş. Ey küferoğul! Sen beni ne için? Sen beni ne için kabul ettin? Ne için kabul ederken derhal derhal mahvetmedin ki beni dünyaya getirenlerin yanına gelip çıkmayayım. Ey garip, ey halim, ey ata yurdum, siz beni ne kadar zahiri güzellikler içerisinde büyütmüşsünüz. Sen de ben bu zahiri güzelliklerin arkasında irinli yaralar gizlenilmiş. Benim de bu cür bedbehliğe düçar olmağımın sebebi o cür felaketle dünyaya gelmeyim olmuştu. Örtülmüş karanlık dere. Benim kanımı ne geçtiğiniz hatırınızdadır mi? Benim katilimdedir. Çünkü o kanı ben özüm döktüm. Beni oradaki cinayetim, emellerim hatirinizdedir mi? Ondan sonraki cinayetlerim hatirinizdedir mi? Benim hatirimdedir. Ey iki katlıca! Beni sen doğdun. Sonra eyni tutma kabul etti. Sonra bıtımla aynı zamanda ata oğul. Kardeşler töredi. Eyni kandan hem ana hem kız hem gelin dünyaya geldi. Göz açtım. İndi deyin gönül. Bu dünyada bundandı. Murdar iğrenç bir albaş bilebilirdi mi? Yok. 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 Artık yeter. İrinli yaralar hakkında danışmak kifayettir. Allah hatırına, ben öyle bir yere gönderin ki ya orada mahvolum, ölüm, öyle bir yere sürgün edin ki beni insan gözü, insan yüzü görmesin. Yakın gelin! Bana dokunmakta, el vurmaktan çekinmeyin, korkmayın, dokunun.
Erdoğan bana. Çünkü bu dünyada, bu derde, mehlukat arasında yalnız ben de ötebilirdim. Budur, kıyon, laf aklına böcek. Senin karşı yerine yetirer. Neylemek lazım geldiğini söyle. İndi ölkənin yeganə hakimi oldu. İndi mən onunla bu qədər sədaqətsiz, etibarsız, qaba rəftar etdiyim halda mənim ondan sədaqətli cavab, rəftar gözləməyə haqqım yoxdur. Yoxdur. Benim hakkım yoktu. Edim! Edim! Ben burası seni istihza elemeye veya keçmiş dertleri ya da salmağa gelmemişim. Adam ki sen benim yanıma böyle hoş sifatla geldin, ben daha korkum yoktu. Allah hatirine bir ricamı kabul et. Bu kadar ısrarla dediğin rica nedir? Bir an bile tehir etmeden mən elə bir yerə göndər ki, orada mənim üzümü insan gözü görməsin. Ricanı qəbul edirəm, amma bunun üçün gərək tanrıların... Hökmü məlumdur. Atasını öldürən caninin cəzası ölümdür. Atasını öldürən caninin cəzası ölümdür, amma yenə tanrıların... Hökmü məlumdur belə bir bədbəxt haqqında. Sen istemirsen bilmeyi tanrıların hükmü. Hükmün yere! Ey Ali Cenab-ı insan, yalvarırım. Evdeki cenazeni öz istediğin kimi defnet, bu senin kovumluk, kardeşlik borcunda ama izin verme bu torpaqlarda yaşayayım. İzin verme doğma torpaqlarımızı murdarlayayım. Müsaade et. Müsaade et. Gedim Kiferon'da yaşayayım. Onsuz da anam atam hele ben diriyken oranı bana qəbir qərar vermişdiler. İzin ver, gedim orada ölüm, məhvolum. Bilirim. Bilirim. Mən heç bir ölüm bu beladan xilas eləyə bilməz. O talih necə istəyir elə olsun. Ama mən yazır ve bedbek uşaqlarımın halına acıyıram. Ben onların artık hiç kimi yoktu. Onları dünyaya getirenlerin herkisi artık mahvolub. İndi onların yegane fena sensin. Onların yalnız atası sensin. Onların kaygısına kal. Onların derdine kal. Rica ediyorum. Kreon. And iç. Kreon! Elinle bana dokun, and iç. Ahem.
Yaxşı. Bu qədər göz yaşı tökmə. Ağır da olsa itaat edirəm. Keçmişdə baş verənlər həmişə unudulur gedir. Yəqin ki, ricamı, xahişimi eşitdin, bildin. Nədir ricam? Dedim axı. Bir an belə təxir etmədən məni ölkədən qov. Qəbul edirəm. Bir də izin ver. Uşaqlarım ötürsün məni. Xeyr. Sən gedirsən. Onlar isə burada qalacaqlar. Bir zaman sahibin olduğun heç nə sən gedəndən sonra sənin dalınca gəlməz. Üstünden atlamayan, gelenin son pilleri.